Biz bu videoda elədigən standart şəkliliyinə bağlı nümunələrə baxacağıq. Deməli, 4.1 * 10^-2 ifadəsi verilib. 0.1 * 10^-2 - 2.6 * 10^-3. Videonu dayandırıb cavabı özünüz tapmağa çalışın. Daha sonra birlikdə həll etməyə başlayıq. Qıman edirəm ki, ətdiniz. Düşünürəm ki, ən asan yol bu ədədlərdən birinə çevirməkdir. Beləliklə hər ikisi eyni əsaslı və eyni üslü qüvvət şəklində olacaq. Məncə edə bilərik. 4.1 * 10^-2 ifadəsinə baxaq. Bunu 10^-3 qüvvətinə çevirə bilərikmi? Bizdə 4.1 * 10^-2 ifadəsi var. Əgər 10^-2-ni 10^-3 kimi göstərmək istəyiriksə, onu 10-a böləcək, lakin bunu birbaşa edə bilmərik. Çünki burada ifadənin qiyməti dəyişəcək. Qiymətin dəyişməməsi üçün bunu həm də 10-a vurmalıyıq. Deməli vur 10 və böl 10. Belə yaza bilərik. 10 böl 10 vur kimi. Bir az səliqəli yazaq. Yazırıq 10 böl 10 vur 10 vur 4.1, hansı ki 41 alırıq. Sonra 10 üstdə -2 böl 10 Bu da 10 üslü -3 edir. Burada 10-u 4.1-ə vurduqda 41 edir. Daha sonra 41-i 10 üslü -3-ə vurub. Bunun bir mənası var. 41 mində birlik elə 4.1 bir yüzdə birlikdir və biz ona vurub daha sonra ifadəni ona böldük. Gəlin yenidən yazaq. Yazırıq 41 * 10 üslü -3. - 2.6 * 10 üslü -3 İndi bizdə iki ifadə var. 41 vur 10 üstü mənfi, -2, 3.6 vur 10 üstü -3. Bu 41 - 2.6. Bunu eyni rənglə yazaq. Bənövşəyi rəngləm. -2.6 vur 10 üstü -3. 10 üstü -3-ə bərabərdir. Bura 10 üstü -3, bura da 10 üstü -3. Düşünürəm ki, 10 üstü -3 Artıq vuruq olaraq çıxarda bilərik. 41 - 2.6 nəyidir? 41 - 2 = 39. Sonra 0.6 çıxdıqda 38.4 edir. 38.4 və vur 10 üssü -3. Vur 10 üssü -3. İndi bu iki ədəd arasında fərqdir, amma artıq bizim istədiyimiz ədədin standart şəkli deyil. Standart şəkli göstərmək üçün ədəd 1-dən böyük, 1-ə bərabər və ya ondan kiçik olmalıdır. Ona görə də biz aldığımız nəticəni ona bölürük. Bunu ona bölə sonra isə vura bilərik. Bəli, vururuq, hesablayaq. Burada etdiyimizin əksini edirik. Əvvəlcə ona bölüb sonra ona vururuq. Əgər biz ona bölüb ona vursa, qiymət dəyişməyəcək. Beləliklə 38.4 / 10 3.184-ə bərabərdir. İndi isə geri qalanı həll edək. 10^-3 davam edək. 10^-3 * 10. 10^-2-yə 10 bərabərdir. Nəticə 3.184 * 10^-2 olur.